Bölgələrdə açıq təsərrüfatlarda becərilən mövsümi tərəvəz məhsullarının yığımı artıq yekunlaşmaq üzrədir. Biləsuvarda da bu il zəhmət adamları bol pomidor məhsulu yetişdiriblər. Lakin bir çox təsərrüfatlarda məhsul xəstəlik yüzündən tələf olaraq yararsız hala düşüb. Təsərrüfat sahibləri əlləri ətəklərində zərərdən çox məyusdurlar. Bəs kimdir günahkar? Biləsuvarda hər il mövsümü olaraq açıq sahələrdə 2000 hektara qədər müxtəlif tərəvəz bitkiləri yetişdirilir. Bu ilki yazlıq tərəvəz bitkilərinin də 670 hektarını pomidor təşkil edir. Pomidor bu mövsüm sahələrdə boldur. Hətta ötən illə müqayisədə 30 hektar az əkin aparılsa da, indiyə dək 38 min ton, yəni ötən ilkindən 4-5 min ton artıq məhsul tədarik olunub. Rayonun Səmədabad kənd sakini İlham Ağayev 25 ildir ki, pomidor məhsulunun istehsalı ilə məşğuldur. Lakin bu mövsüm Hollandiya mənşəli toxum növündən gözləntisi özünü doğrultmayıb. 12 dəfəyə qədər yığmalıydıq, cəmi 3 dəfə yığmışıq, cəmi 3 dəfə, o da heç məhsulların heç 10% deyil. 2500 manatdan artıq xərc çəkilirdi. Ondan da əlavə dərmanların keyfiyyəti də yoxdur. İnanın ki, mən həm də pambıq saham var. Bu həftənin bu başında da dərman vururuq. O başına dərman vuruq, qurdu öldürmür. Bu illər bir hektar yer əkdik. Hər bir şeydən də həqiqətən istifadə elədik. Onda əkin, nəsə əkinimiz ala tökdü, dərmanlarla bağlı oldu, ya hava ilə bağlı oldu, ya toxumluqla bağlı oldu, nəsə zəiflik oldu. Su qıtlığı şəraitində yüksək məhsul istehsalına çalışan fermerin sözlərinə görə, son 3 ildə o bu problemlə üz-üzədir. Bu sahəni müasir texnologiya ilə, damlama sulama sistemindən, bax gördüyünüz kimi kanalın üzərindəyəm, Əzbev kanalının orada çənim, bütün dərmanlarda, orqanik dərmanlardan istifadə eləmişəm. Yəni, hansı ki, burada məhsulları çox olmalıdır. Xəstəlik olmamalıdır, amma təəssüflər olsun ki, həm xəstəlik var, həm də məhsulları çox azdır. Havaların biraz deməli, yağıntılı keçməsi ilə əlaqədar göbələk xəstəlikləri bu nəmi həssas olduğu üçün bəzi sahələrdə sıraətlənib. Biz onlara bu xəstəliklər mübarizəyə qarşı tövsiyələrimizi vermişik. Hansı preparatlardan istifadə olunması ona tövsiyə olunub. Və onlar bu problemin qarşısından layiqincə gəlirlər. Biləsuvar Dövlət Aqrar İnkişaf Mərkəzindən aldığımız məlumata görə pomidorun yetişdirilməsi ilə əsasən Ağalı kənd, Səmədabad, Ağayrı, Günəşli kəndlərində ixtisaslaşmış təcrübəli mütəxəssislər məşğuldur. Bugünədək sahələrdən tədarik olunan 38 min tondan çox məhsulun 70% paytaxt və region bazarlarına çıxarılıb. Məhsuldarlıq isə 400-500 sentner civarındadır. Turanə Tağızadə, ATV Xəbər.